Məşhur xələc üzümü. Sovet dövründə xələc üzümü bütün İttifaq respublikalarında məşhur idi. Müxtəlif növdən olan üzümlərin dadına tamına isə söz ola bilməzdi. İndi bu üzümlərin yalnız 1-2 növü yetişdirilir. Səbəbləri barədə danışacağıq. Mahmudu, Ağaday, Ağşanı, Qaraşanı, Giləşan sahibi yerli qara üzüm dərbəndidir. Salyan rayonunun Xələc kəndində bu növ üzümlər ötən əsrin əvvəllərindən əkilib becərilir. Kənd sakinlərinin əsas dolanışı da üzümçülükdən çıxırdı. Sovet dövründə isə Xələc üzümü rəngi Azərbaycanda bütün postsovət məkanında məşhur idi. Məşhur olub ona görə həşirinliyinə görə bu üzümlərin növünə görə çox gözəl torpağı var, torpağının yetişdiyi dönə üzümün O qədər şirin olub ki, heç bu üzümü yerin heçnə vermir. Hamamından alırdı, süfrəsinə qoyub yerdi. Gözəlliyinə görə, şirinliyinə görə. Bağına görə fərqlənir, məsələn, qalazın üzümü. Xələcdə üzüm ikinci çörək sayılır. Bu üzümlər içərisində ən məşhuru Ağadaıdır. Hər salkımı 300-400 qram olan bu üzüm həm görkəminə, həm də şirinliyinə görə digərlərləndən fərqlənir. Hətta ağadaı üzümünü tənəcərlə üzərində dekabr ayına kimi saxlamaq da mümkündür. Bu ağadaı üzümə şüfrə üzümüdür. Kalajda yetişir. Çox məhsuldar üzümdür. Həm də çox da keyfiyyətlidir. O şüfrələrin sahə demək olar, şüfrələrin sahədə ancaq ildən elə kənddə ağ şanı, qara şanı sahibi dərbəndi kimi üzüm bağlarının sayı xeyli azalıb. Doşabı minbir dərdin dərmanı olan gəlişan üzümü isə demək olar ki daha əkilmir. Əsli doşab olub bizə dedə-babadan gəlişan üzümündən, ağadaıdan. Şirinliyinə görə. O qədər şirin olub ki, balla seçilməyib bu üzüm, gəlişan üzümü. Bir şiriblər görmüşəm də, gözəlliyinə görə, şirinliyinə görə O qədər dadlıdır, çay səmsən, məsələn, balı yemək istəmirsən, ancaq o doşabı yeməzsən. Çox xeyirli şeydir. Səhər-səri ondan ola 50 qram içəsən ondan ac qarınla. İnsanın o qədər xeyri var ki, o doşaban. Çox gözəl şeydir. Daha çox daxili bazara çıxarılan üzümlərin qiymətlərinə gəlincə qiymətlər qənaət eləmir. Bizdən alırlar 1 manat alırlar, bəzən 3 manata satırlar, 4 manata, 3 manata. Ona görə də bizi qənaət eləmir. Amma məhsulları çox zəyifdir. Həm də qiymətlər, dərmanların qiymətləri çox bahadır. Belə satdığımız da dərmanlara verir belə. Hazırda Xələc kəndi ərazisində 5 hektardan çox üzüm bağı var. Mütəxəssislər hesab edir ki, dövlət dəstəyi olarsa, Xələc üzümünün əvvəlki şöhrətini bərpa etmək olar. Nərmin Maliqqızı, Təyyar Nəsirli, Samir Qubadov, İTV xəbər, Salyan.